Subhanallah. Mən bugün sizə bir sənəd verirəm. Bundan sonra hər kəs deyəcək türklər aryaylardan sonra gəliblər İrana. Bilmirəm, sizi Moğol gətiribdir, sizi Səlcuq gətirib, sizi Xəzər gətirib. Belə boş sözlər danışanda bundan çırpın ağzından və kesin dalısına da baxmasın. Yəni, 4000 il bundan qabağa yaxın Hamuralı və Şamşı Adad zamanı, onlar ki, Aşur imperatorları idilər. Ərağın, məsələn, şümal tərəfi, Suriyə tərəflərində bunlar orada böyük imperatorlar var idi. Bunlar öz kətibələrində, mixi xəttinlə Azərbaycan əhalısına türklər yazıblar. Və cəlib budur ki, buranın şahının da adı türklü idi, yəni kətibələrində mixi xəttinlə bu şəkildə yazıblar. Hətta bu ağay Cesper Eden və Yuhan Lisic kitablarında Deşənçərə Arşiv adında bir kitab yazıblar və mən bunu Telegram kanalımda yayıram ki, ingilisi dilində də hər kəs sevsə, kessin orada onu oxsun. Bütün kətibələrin üzlərin, bunların səslərin, mənlərin gətiriblər. Dəfələrcə buranın əhalisinə türklər yazıblar. İlginc və cəlib budur ki, bunu törənmaq kökü ilə yazıblar. Tör ya törə, ki, Sumeri bir lügətdir, 5000 il bundan qabaq, Sumer türkləri bunu işlədirdilər, yəni bala, uşaq və kisik anlamında. Biz də indi bunu işlədərik, məsələn, deyərik, törəmələri, filan kəsin törəmələri, ya türkiyəllər deyərlər ki, məsələn, torun nəvə mənisində. Bu, həmin kökünən ki, indi bilim adamına deyirlər, türk, törəmmaq, yəni farsısı olur ki, balidi şudən ya pərvəriş yaftıqı, bu anlamdan gəlibdir. Biz görürük, həmin rişeylə aşurlarda yazıblar ki, Sumerdə də bu lügət var idi. Və əgər büyünlərmə, bizə deyərlər ki, siz bilmirəm, Urxundan gəlmişsiniz, Qaraqumdan gəlmişsiniz, siz sonradan gəlmişsiniz. Bu sənəd ki, Kopenhagın danışqahı da bu tərcümələri təyid edibdir. Bu isbat edir ki, bəşər özünü tanıyəndən, yəni xəttə malik oldu, başardı öz tarixin yazı, görsədir ki, burada var idi, Azərbaycanın bumi əhalisi idilər və mühacirlərdən qabaq burada var idilər. Bu iki gətirələr siz Azəridiz. Yəni, bir fərziyə hiç batıl olub. Təhdə özləri də bunu rədd edirlər. Çoxlu dəlillər ki, mən Clubhouse-da bunları açıqlamışam. Ya deyərlər ki, bu Azəri pəhləvinin bir bölümü idi, qolu idi. Ki, biz bilirik pəhləvi bu ərəb qaynaqlarında, yəni qədim dil, yəni aramı dili ki, buranın qədim dili idi. İndi aramı ya ərəbi, hamısı ərəb quruhu dilinə bağlıdır. İndiki xəttimiz kimin? Və bu aramiyə pəhləvi ki, bir dənə ad qoyarlar, dil zürriyərlər və bunu da gətirərlər farsiyə, farsiyə miyanə, yəni orta farsiyə düyünləyərlər. Bu boş sözləri buraxın və bu sənətdən möhkəm yapışın və bunu millətimizə çatdırın, öz kimliyin tanısın. Əsən qalın.